Bakıda yaşayış binasında yanğın olub. News 24 az haber verir ki, bu barədə Fövqəladə Hallar Nazirliyi məlumat yayıb. Bildirilib ki, Bakı şəhərinin Nərimanov rayonunda 5 mərtəbəli yaşayış binasının 2-ci mərtəbəsinin pilekən qəfəsində quraşdırılan elektrik lövhəsində 11 ədəd elektrik sayğacı yanıb. Yanğın zamanı 8 nəfər bina sakini yanğın söndürənlərin tərəfindən təhlükəsiz əraziyə təxliyə olunub. Bina yanğından mühafizə olunub. Yanğın yanğından mühafizə bölmələri tərəfindən söndürülüb.